Hamıya salam dostlar. Mən Hamid YT. Bugünkü YouTube kanalıma və videoma hamınız xoş gəldiniz dostlar. Hər birinizi salamlayıram. Necə siz neynirsiniz? Keyfiniz, əhvalınız necədir əziz dostlarım? Bəli dostlar, gördüyünüz kimi, bildirdiyim kimi hər bir oyunun bölümü gəlir və bu gün də sizlərlə birlikdə gördüyünüz kimi ilk videom olan, yəni ilk oyun videom olan Strike Ops oyununun, hani biraz üzüldü sayısız, orada adı səhv demişdim. Nəsə şey demişdim. Strike FPS Strike demişdim. Əslində Strike Ops adı. Populyar diaqramlar yerindən dəqiq baxmışam dostlar. 21-ci yerdədir. Bəli. Bu oyunun da ikinci bölümünü çəkmək qərarına gəldim və ikinci bölümdəyəm artıq. Siz də sağ olun dostlar. O FIFA videom tutdu və orada genlərinizi yazdınız. Bir dostumuz VS atmaq istəyib. Hətta mən də dedim, onlar atarıq. Hər biriniz geninizi yazmışsınız. Baxışınız adı çox gəlib. Yəni mən bunu çox sevinirəm ki, yəni kanalım yenidir, amma necə deyim, belə baxışlar, zətlər, reyting, yəni yaxşıdır. Yəni yaxşı gedir dostlar. Hər birinizə çox təşəkkür edirəm dəstək olan, yorum yazan dostlarıma. Hər birinizə təşəkkürümü bildirirəm. Bəli dostlar, ikinci bölümündəyik. Strike Ops'un ikinci bölümünü çəkirik. Oyunumuza keçmədən öncə həmişəki kimi videoya like atmağı, yorum yazmağı, bu oyun necədir, yəni xoşunuza gəlir, gəlmir, hər bir şeyi yazmağı, öz fikrinizi bölüşə bilərsiniz və abunə olmağı, like atmağı, yorum yazmağı unutmayın və bildirişləri də açmayı unutmayın ki, mən video atınca xəbərdar olasınız. Bəli, çox uzatmadan keçdik oyunumuza və ikinci bölüm. Birinci bölümündə yəni, yoxlamışdıq, planımızı vermişdik. Bildiyiniz kimi elə belə. İndi isə şey oynayacaq, başqa modlar denəyəcək. Birinci bölümdə yəni bir iki dənə xəritə oynadım. 4 vs 4. Bu səfər görək başqa nə oynayacaq. Mən bu karakteri də mən açdım, özüm oynadım video dışında. Oynadım və bir belə pulum var. Yəni, gördüyünüz kimi bunu bunlar görə bilər. Biz yenilənən görevlərə görə və bunu da fırladıq. Var. 4000 pul çıxdı. Bəli. Burada da 3 dənə zank, 3 dənə zank də çıxdı. Bu nədir bəs? Bunlar heç başqa nə var? Gördüyünüz kimi dostlar, mən bu var idi solder, mən bunu aldım hiper. Mən, bu daha yaxşı deyə bu olasan. Mən bunu aldım. Bu döyüşçünü aldım. Çox yaxşı görsənir. Yaxşı, inşallah uğur gətirir. Və buna gələk, ya, yox, yox. Armory silahlara. Və dostlar, sizinlə video dışında da bunu çıxarmışıq. AK desenini, çox gözəl bir desendir. Və 7 gün girəndə də UMP-nin bu desenini verir. Haradaydı o? Daily Rewards. Hə, bunlar heç videoylandır, yox. Yox, videosu. Düz istəmirəm, videoyla. Sabah da bu 5-ci gün bir belə pul, 6 bir bu pulu və 7-ci gündə UMP-ni verəcək. 69 saatı yazıb orada. Və dostlar, bunlar heç. Və dostlar, mən toplayacağam, çalışacağam ki, yığım pulu və bu P90-ı sizlərlə birlikdə alım. Bunun bu deseni əladır. Bax, bu da qəşəng idi. Bəlkə bu desenini alırım. Bu nəsə xoşuma gəlmədi. Bax, bununla bu qəşəngdir. Bunlardan birini alarıq. Bir sandıqdan çıxa bilər. Neysə, bunlardan birini alarıq. Və mən də bunu sizlərlə birlikdə pulu kasıb alacağam. Yoxsa oynayırıq. Keçən dəfə şey oynadıq, takımca oynadıq xəritələrdə. İndi isə solo, yəni tək. Təkli də, yəni. Hamı bildiyiniz kimi təkdə kim ki vurdu. Solo tək deyil axı, sevirəm həmsə. Amma burada təkli olur. Solo tək idi, yoxsa. Neysə dostlar. Pool Party 4 plays 3000. 3 dəqiqə, hə? 4 plays olacaq, 4 oyuncu. Və keçid edək oyunumuza. Bəli dostlar, görə təklidə və basen xəritəsində. Bu keçən dəfə Səhv eləmirəmsə, oynamamışdıq 4 vs 4-də, o xəritə açılmamışdı və burada amma açılıb. Burada açılıb gördüyünüz kimi. Hə. Mən də ayarları da yığmışam. Keçən əlim dəyirdi dostlar. Şey olurdu. Bu oyunun 3-cü bölümünü istəyənlər yoruma 3-cü bölümü gəlsin yaza bilərsiniz. Yəni bölümü çəkəcəm. Hər gün yəni 4, 5, 6 belə axşamüstü saatlarında mən video atıram. Video açıb video atdıq. Atanda xəbərdar ola bilərsiniz ki. Bilərsiniz. Hə dostlar, like atıb abunə olmayı unutmayın. O, bu nə diyor? Bunlar hər yerdən vururlar. Böyle. 15 kilo vurmuşam. 5 kilo vurmuşam, 10 kilo qaldı. O, yavaş. Bak. Sanmışım bas. Usta bu xəritə nəsə qatışıq bir xəritə oldu. A bomba. Dostlar 7 kilimiz var. Ya, bu nə diyor? Qoqa bunun. Allah. Oy, rakibim birden. Evet. Bu vuruş sizler için. Çıktı da. Bu vuruş sizler için. Vururlar her tarafta. Bu vuruş sizler için. Bomba atamıyorum. Baba. Bir kill de vursam. Və qazandıq. Bəli. Çox əla, çox gözəl. Çox gözəl bir oyun oldu. 15 kill də tamamladıq. Və qutular hamısını açmaq olur. Mən birini açırdım, geyirdim. Elə bildim açmaq olur hamısı. Və bir belə də pulumuz oldu. Nə oldu? Reklam gəldi. Mən interneti bağlamışam ama. Reklam necə gəldi? İnterneti bağlayanda da reklam gəlir dostlar. Minecraft. Doğrudan dostlar, hər an gözlüyüm Minecraft sevənlər üçün yaxınlarda bəlkə Minecraft videosu da çəkdiyim. Yəni hər an, hər gün, hər an, yəni hər gün, hər bir oyun gələcəkdir. Yəni. Və ikinci xəritə olan, bu xəritələr oynamışdıq, bunları yox. Yəni sizlərlə birlikdə ikinci xəritəmizə keçirik. Office Building xəritəsi, yəni ofisin içində döyüş. 6 nəfər, 4 dəqiqə. Və ikinci xəritəmizə də keçdik. Keçid etdik dostlar. Görək bu xəritə necədir. Bu kafe, ofisdə. Burada da 15 kill vurmalıyıq. Təkik, təkdir. Arxaladı. Kill. 3 barmaq oynayıram dostlar. Burada. Bizində 3 barmaq oynayıram, ondan öyrənmişəm. Səni. Oha, qalabat. Şeyləndə çıxdı ya. Bomba yaxşı hədər getmir dostlar. İptal edim olmadı. Ya, divara dəyirə bir də göz. Çox əla oyun dostlar, siz də oynayırsınız. Əgər başqa nə oyunu oynayırsınız və nə oyunu xoşlayırsınız, sevirsinizsə, hər bir fikirlərinizi, hər bir fikrinizi şərhlər bölməsində bölüşə bilərsiniz. Dostlar, mən də hər birini oxuyuram təbii ki, anında zaten nə vaxt görsəm, cavab və bəyənirəm diyoruz. 12 il, artıq 5 kill qaldı. Oy, kafa. Headshot. Kəllədən vuruş. Çünki artıq 3 kill qaldı ki. Hara qız? Hara qız? Hə, dürbün sıxıram. Deyirsiniz, dürbün alsam belə. First blood. İki kill. İki kill vurduqda tezə yox. Bu neynir? Defiat. Uzduq. Oy. Hə, bizdən qabaq. Kim hə? Kim 15 kilə çatsa ilk o şey, yəni o udur. Qazanır. Kim ilk 15 kilə çatsa. Biz çata bilmədik təəssüf edəsi, ikinci olduq ona görə. Bəli dostlar, bu başqa modlarda qalsın. Yəni sıra-sıra yeyirik. Hər bölümdə bu modları da denəyəcəyik. Belə bir moddur. O, hekayəli modları belə var. Yəni bu modların hər birini oynayacağıq. Bu məsəl üçün 60-70 bölüm çəkərik məncə. Neçə bölüm çəksək hamısını tərəddüd etmədən dostlar sizin üçün çəkəcəm, nümayiş etdirəcəm ki, yəni hamısını sizin üçün edirəm dostlar. Yalnız da boş vaxtımızda darıxdıq, hayda itirəmiyoruz. Darıxdıqsa videolarıma baxa bilərsiniz, yəni. Çox maraqlı bir oyun videoları çəkirəm. Bəli dostlar, videomuz bura qədərdir. Neysə, iki oyunu da oynadıq. Artıq bildiyiniz kimi ikinci bölümdə belə qurtardı. Üçüncü, dördüncü hər bölümü gələ bilər. Ona görə abunə olun, bildirişləri açın, like atın ki, bildirişləri açın ki, üçüncü, dördüncü hansı oyun bölümünü və yaxud hansı oyunu çəkəndə xəbərdar olasınız. Yəni qaçırmayasınız. Bunun da birinci bölümünü dünən iyi pizza, gözəl pizza oyununun yorumunda, yəni sahə elədim, linkini atdım. Birinci bölümünə də oradan baxa bilərsiniz dostlar. Orada da takımca oynamışdım. Bu da isə təkli. Gələn bölümlərdə də ayrı bir modlar oynayacağım inşallah. Sabah da ola bilsin bölümü gəlsin, ola bilsin. Yəni onu demirəm, sürpriz olsun dostlar. Ola bilsin bölümü gəlsin, ola bilsin başqa oyun gəlsin. Hər biri inşallah kanalımda olacaq. Neyse dostlar, çox uzatmadan videonu bağlayıram. Özünüzə yaxşı baxın. Gələn videolarda görüşənədək abunə olub like atmayı unutmayın. Sevilirsiniz. Sağ olun.